Salam. Reall intervyu efirindədim. Çox tarixi günləri yaşayırıq. Belə ki, Azərbaycan xalqı olaraq bu il Novruz bayramını tam fərqli şəkildə qeyd edirik. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvələrin ali başkomandanı İlham Əliyev bu gün Şuşada Cıdır düzündə tonqal qaladı və elə Cıdır düzündən də Azərbaycan xalqına müraciət etdi və bu müraciətdə birbaşa da çox mühüm məsələlərə prezident toxundu və həmin məsələləri müzakirə etmək üçün hazırda studiyamıza millət vəkili Aqil Abbası dəvət etmişik. Aqil müəllim hər, vaxtı hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Bayramınız mübarək. Sizinlə Bütün millətin baxım. bayramı mübarək. Xalqımızın bizi sevənlərin hamının bayramı mübarək. Təbii ki, başda Ali Baş Komandan, hörmətli prezident olmaqla xalqımızın bu xoş günü münasibətilə hamınızı təbrik edirəm. Realın 3 yaşıdır. Realı da təbrik edirəm. Təşəkkür edirik Aqil müəllim. Buil qeyd etdiyimiz kimi Novruz bayramı Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd olundu və bu əslində Azərbaycan xalqının böyük arzusuna çatmaşmasının bir simvoludur. Yəni həmişə biz bayramlarda deyirdik ki, hər halda sizinlə söhbətdəki gün o gün olsun, gələn il Novruzda. Bu yəni bir ənənəyə çevrilmişdir. İnsan arzu ilə yaşamalıdır. İnsanın qarşısında bir məqsəd olmalıdır və kim ki ona inanır da deyirdi. Şuşada keçirildi. Və bunu prezident Ali Baş Komandan elədi. Və insanlar e, fikirləşin. 30 ildən də çoxdur orada bayram olunmur. Şuşa da bayram olunmurdu. Yəni hadisələr başlandıqdan sonra müharibə falan içmidir bu. Və 30 ildi biz bunu arzuluyurduq. Üzə 30 il arzulamaq, bəlkə 100 il arzuluyurduq ki, Qarabağ bizim tam bizim nəzarətimizdə olsun. Həmişə orada hadisələr olsun. Bunu bilirsən, əvvəllərində, ortasında, hər yerində olsun. Və e, bu dəfə Ali Başkomandan Hörmətli prezident, ordumuzun bu müzəffər qələbəsindən sonra artıq bu ikinci səfəridə indi onu deyim. Şüa və digə Türşada bayram toqqalı qaldı. O bayram toqqalı Qarabağın hər yerindən görünür. O bayramın o toqqal nistisi hamımızın ürəyimizdədir. Bütün Azərbaycan xalqının ruhuna yayıldı. O toqqalın hərarətidir. Qarabağ çöllərinə nur gətirdi, işıq gətirdi. Torpağı ayaqlandı. Nə cilə orada Tongal yamur torpaqda insan kimidir, ölür. Torpaqda insan kimidir, yaralanır. Va indi o bayraq o tongalçı qalandı. Və o görərsiniz indi ne, necə olacaq Şuşa? Necə olacaq Qaraqoyun? Bundan gözəl gün yoxdur. Və bu həm də möhtərəm prezident adını qızıl hərflərlə Azərbaycan tarixinə yazdı. Bəli təkcə Azərbaycan tarixına yazmadı, elə türk dünyasının tarixinə yazdı. Bu bu, bu Tonq, yəni, yəni, yəni zəfər qələbəmizlə bağlı, həm də gedib Şəhriyar Tonqalı ailəsi ilə ə, birinci vit bir sürprizlə Mərbahnxan hanı, yəni, xanımı ilə və qızı ilə və bir elə də adamlar orda. Yəni bundan xoşbəxtəm, bilmirəm, keş orda olaydım. Gedəcəyi indi darıxmırıq, amma sadəcə olaraq 30 ildir darıxmışıq. İndisa da darıxmırıq. Bilirik bizim gedəcəyik də, Tongalda qalacağıq. Həkim müəllim, e, biz e, gəlin bir qədər əvvələ qayıdaq. Prezident İlham Əliyevin rəhbərliyi dövründə qarşıya bir məqsəd qoyulub və bu məqsədə bu son 10 ili götürsək, hər addım biz inamla, qətiyyətlə gəlmişik. Bəli. 18 ildir o addımla. Bax gəlir. bu prinsippallığı istəyirik no, danışaq. Mən deyim, ki, də yəni də mən həmişə münaqişənin həlli ə, deyilən dünyada ümumiyyətlə münaqişələrin həlli məsələsi çox nadir bir anlayış demişdim ki, e, ki bəs kim şhaya və ara sancacaqma inanmırsa özünə kimədir kəndi alsın, alsın. Və e, həmişə də demişdim ki, e, hörmətli prezident İlham Əliyev o barədə ora sancacaq. Darıxmayın, günü var, çağıdı var. Yəni biz bəzən ə e, elə bilirik ki dünyanın böyük siyasətinin içində belə bir 44 günlü bir müharibə aparmaq və bayrağı sancmaq bütün işğal olunmuş torpaqlarda heç bir xalqa yetişib olmayıb. Heç ələsin bütün torpaq işğal olunan xalqlara bu nəsib olsun. Yəni e, biz onun özünü qoyduq. Düny dünyanı da çaşdırdıq. E, Ermənistanın arxasında çıxışında da dedim bu buna münasibətinə xalqa müraciətində də dedi. Ermənistanın arxasında nə qədər qüvvələr vardı. Nə qədər özü hamısı böyük dövlətlər. Banqladeş yox, Madagaskar yox, böyük dövlətlər edams. Hamısı, hamısı dünyaya söz sahib olan dövlətlər idi. Hamısı aldı sənarda. Ha, heç bir gözün bir elə silah satmışdılar. Satmamışdı Ermənistan pulu var silah almağa. Hamısı yalandan bağışçıdı filandır. Əvəzinə də Ermənistanın nə bilin torpaqlarının Nə zavodların zədin şeyə qoydu. Yəni bir mübadilə sanki yeah, dəyişmə yolu yani. da. Də. Verə bilməzs, elə də əllə tutalacaqlar. Onsuz dəyirmi ərazində dövlət yoxdur. Mənə tez-tez zənh deyirlər. Prezidentin çıxışını şərh eləmək. Prezidentin çıxışını şərh eləmək mümkündür. O qədər mükəmməldir ki, onun haqqında nə deyə bilərsən. Fikrini bildirlə bilərsən, amma şərh eləmək mümkün deyil və mən də iş vaxtı şair eləməmişəm. Deyirəm mən şair eləmər. Çünki o qədər mükəmməl bir çıxışdı ki, mən ona nə əlavə eləyə bilərəm, oradan nə söz götürürəm. Dəftah həmçinin. Amma o çıxışdan irəli gələn müddəalar icrası var mütləq şəkildə. Şiirlərimizi də deyə bilərəm. Məsələn, birinci sözü Ağdam məncə tam başqa bir yer olduğuna görə, məsələn dedi ki, Ağdam artıq plana hazırdır, bərpa plana hazırdır. Elə ona gələcəydim bu məsələyə ki, Ağdam başlanacaq, əlbəttə. Ağdam bərpa planı artıq hazırdır. Və baxmışam da indi bərpişlərənə başlanacaq. Birinci deyir Ağdam şəhəri və Ağdam rayonunun bərpasından başlayır. Amma artıq Uşada bərpişlərənə başlanılıb. Getdi gördünüz də e, Vaqifin məqbrəsinin bərpasına başlanıb. E, sonra e, gördünüz getdi Pənahxanın e, əmiratına buranan da dedi bərpa. Sonra artıq otellərin bərpasına başlanıb. O Qaraqabahar oteli ki onun o vaxt ikilmişdi Şuşada onun bərpasına başlanıb və başqa otellər var onun da bərpa. Yəni artıq sonra suyu çəkilib, işığı çəkilib, hər şey hazır. Özə qısa müddətdə, mənim, yəni görən, belə bir vaxt keçməyib əslində qələbədən. O oraları yaxşı tanımırsan, sən də heç yaşınca imkanı vermir. Mən dəyək qarış-qarış tanıram da. Bəli. Şuşa suyun Natəvan çəkmişdi. 2 dəfə Natəvan Şuşa 2 gol çəkdirirdi. Natəvan. Haralardan keçib onu allah bilir. Bizim su çəkənlərimiz, yəni Azərsu nun əhədadaşları elə qırıb, qısa müddətdə o suyu bərp elədilər ki, çox qısa bir müddətdə. Onu bərp elədilər Şuşa suya gətirdilər. Azər Avto yol Şuşa bu ən çətin dağ şəraitində təsdiq, təsdim məsələsi əsas idi. Hə və həmen yol çəkilib, çəkilir, Yanaraya yəni, yana qədər mənimlə gəlir, ki, biraz ondan tez istifadə edəcək tam 4 xəttdə də şok verilir. On cümlədən elektrik verənlər, şurada daimi elektrik, dayanıqlı elektrik deyirlər, enerji verənlər. Yəni bunlar artıq prezidentin o sərhəncamları, o gö dediyi göstərişləri artıq bərbişləri şurada gedir. Və ondan sonra yəqin ki, orada böyük şəxsiyyətlərin hamısının evi var. Dəyyət bülbülünün Zeyrbəyim, yəni sağ mehmandarovların və bütün nəslinin də yandak yəni, İbrahim xanın natavana. Yaxın bunlar da yavaş-yavaş təmir olunacaq. Düzdür, Mehmandarovun oğlu evi Kərim də Mehmandarov oğlum məşhur bilirsiz. O da Pənahxanının nəslindən. Deməli o onun evi o qədər dağılmayır. Mən vaxtın tanıyırıq da biz evin görə kimdir bu kimin evidir, ya nəyin evidir. He. Hə, yəni o cür tam dağılmayır. Söhbət ondadı ki, artıq bu işlər həyata keçirilir. Bu məsələl həyata keçirildi. Bərmişlərinə başlanılıb. Hadurud şəhərinə, əslində adı keçmiş şəhərdir, indi qəsəbə deyirik. Hadurda bayrağını sancdı getdi. Möhtərəm prezident. Yəni Haduruddan tutmuş o nə, bütün o yayılıb. Və orada verdiyi mesaj əslində dünyaya idi verdiyim mesajlar. Dünyaya idi ki, bura bizimdir yalançı tarixçilər, yalançı biraz da başqa düz dedi siyasətçilər, fırıldaqçı siyasətçilər. Hafrıla fırrasındır. Bu tarixdir, daşı var, nəyi var? Pənah xanın qoyduğu şəhərdir, özünün qoyduğu şəhərdir. Tarixi var, günü var və nə nələ və bütün Avropadan gələn səyyahlar orada olublar, Natavanın qonağı olublar, nə bilməy mehmandarovun qonağı olublar. Elə bir az bundan əvvəl baxırdım. Çox xoşuma gəldi o film. Eee, Derviş Parisi partlanır. Bəli. Gələn hara gəlirdi? Gəlirdi. Qarabağ dünyadan gələnə. Çünki siz Qarabağ e, bu ifadə mənim deyil. Gözəl ifadə da mənim deyil. Başqa yer üçün işlədir bunu bir filosof. Hə. E, deyir ki, mənim onu dəyişmişəm də. Deyir Allah dünyanı yaradan da hamı üçün yaratdı dünyanı. Amma Şanlı Qarabağı özü üçün yaratdı. Düzdür, o İtaliyalıdır, o filosof. Amma o, mən də bir də bizim üçündür. Bir misal da var. Bəli, buyur. Alman filosofumuz deyir ki, Allah dünyanı yaratdı və Azərbaycanı cənnət yaratdı. Sonra qorxdu ki, hamı köçüb ora gedəcək. Hər kəs öz vətənini şirin elədi. Hı -hı. Görün Azərbaycan haqqında, yəni dünyanın böyük şəxsiyyətlərinin dediyi sözdür. Məkan məsələsinə baxıb gəlib çıxır. Ağlım mən bax Hər il prezident xalqa müraciət eləyir əlamətlər bayramlarda. Də Amma bu dəfəki müraciətin olunduğu məkan bax əvvəldə də qeyd etdik ki, fərqli idi. Yəni özdə cıdır düzündən, yəni bu bir simvoldur. Azərbaycanın tarixi qəhrəmanlıq simvoludur, mədəniyyət simvoludur, birlik, Ə şan azad olunmasını da dedi şəhidlər xeymanında. Onacaq hamımız bilmiridə hə? də. Şəhidlər xeymanına zərar ediləndə şan azad olunsun dedi. Azad olunsun. Bu gün də Şadan Azərbaycan xalqına bayram təbrikini söylədi. Və e, bu, bu məkan ən var. Yəni əslində söhbət nə idi də ba, mən burdayam. Bu dövlətin başçısı, ali başkomandanı, prezidenti. Mən burada öz evim deyəm, şadyam. Öz torpağımda tonqal qalıram, bayramı qeyd edirəm və ba xalqıma bayram təbrik edirəm. Bütün dünya baxır bizə bu dəqiqə. Siz bilirsiniz bu müharibə başladıqdan sonra biz dünyanın diqqət mərkəzində olmuşuq. Düz bu gün də diqqət mərkəzindədir. Hər çıxışına baxırlar və başdırırlar onu analiz eləməyə, təhlil eləməyə dünyanın ıı, böyük dövlətləri. Hətta Ermənistanın özləridir ki, Ermənistanın dövlət kimi mövcud olması şübhə altındadır. Artıq sual ortındadır və Nö. bu əslində bu proses neçə illərdir gedir. Nökör dövlət. Vasitanın yenə müəyyən hüquqları var. Nökör dövlət. Özünə o günə saldı. Özünə o günə saldı. Ayğül məm, və bir maraqlı məqam da var axı Prezident İlham Əliyevin hakimiyyətdə olduğu illərdə əslində bir yeni nəsil də formalaşdı. Yəni o gənc nəsil hansı ki, getdi Şəxti Şuşaya torpaqları azad etdi Ali Baş Komandanın rəhbərliyi ilə. Müxtəlif yaş qruplarının döyüşüb, şəhid olub, yaralı da sayıdır. Amma həqiqətən o şəhidlərin də 80%, yaralıların da bir 80% əslində son illərin, yəni də 95 96 97 98-də doğulan və ə, prezidentin 17-dən 18-inci ildə hakimiyyəti dövründə yetişən o Qarabağı görməyən, Qarabağı görməyən həmin o yetişən gənclik idi ki, onların içində o bir var idi. O artıq bizim ideologiyamız, bizim gördüyümüz işlər, yəni prezidentin və həm də, də, də ideoloqların gördüyü işlər o, o gənclərdə o vətənpərvərliyi aşılamışdı. O hiss yaratmışdı təchnə idilər. Təchnəz. Elə bil sus. Qarabağsız təchnə idilər. Şuşa. Tə ona görə də getdilər e, canlarını verdilər ki, torpaq azad olunsun. Mən deyim sizə. Ə, i̇ndi bağcu yazılsın nə olacaq, inşallah. O şəhid töklən qanlar var ha, torpaq şəhidin qanı töklə. O qan palıt kimi bitəcək. Çiçək kimi bitəcək torpaqdan çıxacaq şəhidin o kana tökülən torpaq şəhidin çiçək kimi bitəcək, gül kimi bitəcək, çınar kimi bitəcək. Bax bax belə şəhid valideynlərdə gedib övladlarını bax elə ziyarət edəcəklər. O cümlədən yaralıların da töküldü. O bax o cür gözəlləşəcək. Deyil torpağa su qatarsan palçıq olar, qan qatdılar, vətən olar da bu məşhur ifadədir. Əlbəttə, bu, hə indi də tamundan gəl Bilirsiniz mənim bir söz də deyim fikrimi tamamlayım xahiş edirəm. Hə ön bir kanalda deyirəm ki mən bircə bayram tanıyıram. O da Novruz bayramıdır. Evet. Mənim tanıdığım. Təbii ki o dəqiq dedilər Ramazan bayramı və Qurban bayramında dedilər. Dedim çox gözəl. Amma e, Novruz bayramı, yəni bu bayram bahar bayramıdır. Onların 1400 il yaşı var həmin o bəy adı çəkilən bayraqlar. O dini bayramlarımızdır. Müqəddəsdir bizim üçün hamısı. Amma bir də var 4000 il, 5000 il türk xalqı yaranandan bu bayram. Var. Tür xalqı yaranandan bu bayram onunla doğulub. Odundan doğulub Tür xalqı. Suyundan, torpağından doğulub. Tanrı deyir, ilk dəfə bilirsiniz, ıı, ilk dəfə tək allahlığı kimi qəbul eləyir. Türlər Tanrı deyirlər göy üzünə və ona ibadət elirlər. Da büstə müstəna yox. Buyurun şamanizmə baxın. Siz bir də bütün Sibir-Sibir tür torpaqlarını. Baxın, həmişə tonqal qalan. Ümumiyyətlə tonqal bir çox xalqlarda var. Yəni təmiz demirik yəni bu sözü xalqlarda var. Yəni baharın gəlişinin bir çox xalqlar, yəni qeyri müsəlmanlar da, qeyri türklər də bahar gəlişinə Bəli, amma amma bunun özlünə, kökünü özülü qoyub türklər və bunu da Şəhərdə bir türk olu türk, bir Azərbaycanlı ol Azərbaycanlı. Yəni biz e, Sərcərdə deyək. Bir Sərcərdə, bir Sərcərdə bizim bütün deyək e, arzumuz, arzumuz var o arzumu həyata keçirdi. Həyata keçirdi. Mən ön sual verirlər, deyirəm tamə arzum qalmadı. Çünki mənim bir arzum gedib kəlbəcəri görməy idi, ağdamı görməy idi, şanlı görməy idi. Ged ağdam gedib kədəfə görmüşəm. İndi kava biraz az su soyuqdu. O tərəflərə də gedəcəydim. Ağam mənim təşəkkür edirəm. Mən Siz də təşəkkürlər. Əziz bayram yöründə məni dəvət elədiniz. Mən ürəğimi boşaltdım və bütün bir daha bütün Azərbaycan xalqını, bütün Azərbaycan xalqını ürəkdən Təbrik edirəm və sağ olun. Biz təşəkkür edirik ki, bu əlamətlər və tarixi günün sevincini birlikdə bölüşdük. Gələcəkdəki Real Interview-un qonağı Azərbaycanın millət vəkili Aqil Abbas idi. Bayramınız mübarək.